Çekrini asmışam gözümün üstə. Azmasın ömrünün şehit kervanı. Susma şehit balam. Ruhumu izle. Sen göyə çıxardın ulu şirvanı. Tanrı təltifində şehit məkanı. Famil adın geydi qarabaş daşın. Mələklər oxudu sənə duanı. Mən oğul itirdim. El vətəndaşım. Nəşini bəziyən yurdun bayrağı. Sən uçan uçağın qanadındadır. Göyüzü Tanrının ay ulduz bağı. Axan bir ulduz da sən adındadır. Dualar edirəm eldir amin. Vətən başdan başa bəzəyini köşkün. Tanrı özü durub şəhidə zamin. Sanma tərsə düşüb taledən püşkün. Gərən fil qarıyır qəbrinin üstə. Bircə dəyişməyən sənin yaşındır. İstə nə istəsən gözümün üstə. Atanın and yeri o baş daşındır. Atanın and yeri o baş taşındır.